Arxadakı bayraqlardan və gənclərdən gördüyünüz kimi beynəlxalq layihədir. Gəlin sizə kiçik bir tur göstərim. Hal-hazırda gördüyünüz kadrlarda gənclərimiz layihələr yazaraq cəmiyyətdə əlilliyi olan şəxslərin inklüzivliyinin artırılması və onlarla birlikdə işinin təmin edilməsini bağlı layihələr yazırlar. Layihədə Rumıniya, Bolqarıstan, Macarıstan, Hollandiya və bir neçə ölkələrin iştirakçıları var və biz də Resurs Hub'ın könüllüləri olaraq layihədə Azərbaycanı layiqincə təmsil edirik. Layihə tərkibində bir sürü energizer, treninqlər və yaxud da oyun metodları var ki, hansı ki bütün layihədə əlilliyi olan şəxsləri oyunlara cəlb olunsun. Layihənin ən maraqlı işlərindən biri də əlilliyi olan şəxslərlə komanda işləri, coworklərin yaradılması və gözəl ekskursiyaya bizi dəvət etmələri idi. Bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, layihənin məqsədi əlilliyi olan, fiziki məhdudiyyəti olan şəxslərlə iş və onların cəmiyyətə inteqrasiyasıdır və bütün layihələrimizdə bu şəxslər mühüm rol oynadılar və aktiv iştirak etdilər. Kadrlarda gördüyünüz kimi fərqlilik bizi ayırmır, əksinə bizi birləşdirir. Birlikdə yaradır, birlikdə öyrənir və birlikdə yaşayırıq.